Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Ordusu pərəmpərən və xaos içində olan quldurlar müharibəni İrəvandan necə idarə eləyəcəklər? İndidən İrəvanda qaçqın hökuməti yaradıb ağlaşma qursalar, kim onlara inanacaq? Ermənistanın bütün planları pozulub. Döyüş meydanında çaşqın vəziyyət hökm sürür. Əziz dostlar, Rəşadətli Azərbaycan ordusunun şərəfinə bu videonu hər kəsdən bəyənməyi xahiş edirəm. Unutmayın ki, sizin layiqlar informasiya müharibəsinin güllələridir. Azərbaycanın qəhrəman ordusu Vətən müharibəsinin 41-ci günündə işğalçılara qarşı əks hücum əməliyyatlarını uğurla davam etdirməkdədir. Ölkə prezidenti Ali Baş Komandan İlham Əliyevin Şuşaya nəfəs qədər məsafədə yaxınlıq söyləməsi millətin ruh yüksəliyinə əlavə stimul verib. Hər kəs böyük qələbənin yaxında olduğundan əmindir. Reallıq hissini itirən işğalçı ölkə isə hələ də mənasız şəkildə müqavimət göstərməkdədir. Mülki əhalini hədəf alır. Ancaq ordumuz Ali Baş Komandandan aldığı təlimata uyğun olaraq təmkinli davranır. Yalnız düşmənin legitim atəş nöqtələrinə zərbə endirir və dinc əhaliyə zərər yetirməməyə çalışır. Bu arada erməni tərəf Xankəndi şəhərində vaxtı ilə yaşamış 56 min nəfərdən yalnız 17 min nəfərin şəhərdə sığınacaqlarda qaldığını açıqlayıb. Xankəndinin oyuncaq meri David Sarkisyanın dediyinə görə, əgər şəhər sakinləri istəsələr, soyuqların düşməsi ilə əlaqədar olaraq onların da evakuasiyası həyata keçirilə bilər. Xankəndində bu sayda insanın qalması şübhəli görünür. Xüsusilə də Dağlıq Qarabağdakı qondarma rejimin oyuncaq administrasiyasının İrəvana köçürülməsindən sonra işğal altındakı şəhərlərdə erməni əhalinin yaşaması mümkünsüzdür. Qeyd eləyək ki, iki gün qabaq terrorçu rejimin rəhbər şəxsləri Qarabağdan qaçdıqları üçün onlar vəzifələrindən azad edilmişdilər və yeniləri təyin olunmuşdu. Daha bir gün keçdi və oyuncaq rejimin təmsilçilərinin səsi Ermənistandan gəldi. Belə olan halda Xankəndi sakinləri nəyə və kimə güvənib burada qalsınlar ki? Üstəlik də Azərbaycan ordusunun hissələri Xankəndi və Şuşanın qapısı ağzındadır. Erməni rəsmilərinin məlumatına görə Azərbaycan ordusu Xankəndinə mina atanlardan atəş açır. Azərbaycan Müdafiə Nazirliyi isə ermənilərin bu iddiasını əsassız sayaraq bildirib ki, ordumuz din sakinləri hədəf almır. Fakt budur ki, işğalçı orada əksər hallarda yaşayış binaları və mülki obyektlər arasında qərarlaşır. Azərbaycan ordusuna atəş açır. Cavabı veriləndə də şivən qoparırlar. Ermənistan Müdafiə Nazirinin təmsilçisi Artsurun Ovasiyan utanmazcasına iddia eləyir ki, erməni ordusunun vəziyyəti 15 gün əvvələ müqayisədə çox yaxşıdır. Təsəvvür eləyin, Azərbaycan ordusu İran-Azərbaycan sərhədini 132 kilometrlik məsafəni düşmənlərdən təmizləyib, Şuşa-Laçın-Xankəndi uğrunda döyüşlər aparır, erməni tərəf vəziyyətin yaxşılığa doğru dəyişməsindən bəhs edir. Üstəlik, Qondarma Dağlıq Qarabağ Respublikası Administrasiyası da Ermənistanda yerləşir. Baş terrorçu Artyunyanın da səsi gəlmir. Qarabağ terrorçuları iddia eləyiblər ki, onlar fəaliyyətini Ermənistan Respublikasında davam elətdirəcəklər. Separatçılar qeyd eləyiblər ki, Qarabağdan Ermənistana köçən erməni icmasının bütün sosial yaşayış problemləri ilə İrəvandakı qərargah məşğul olacaq. Unutmayın ki, bu videolara ermənilər də baxır və əsasən videoya dislike atanlar onlardır. Bu kimi videoları şikayət eləyirlər. Ona görə də videonu bəyənərək bu təxribatların qarşısını ala bilərsiniz. Əslində bu açıqlama Qarabağda elə də çox erməni mülkü sakinlərinin qalmadığını deməyə əsas verir. Lakin Ermənistan mülki əhalidən canlı səs çəkməklə yaxud dinc əhali amilinin arxasında manipulyasiyalar eləməklə nəyəsə nail olmaq istəyir. İrəvan etiraf eləyir ki, Ermənistanla Dağlıq Qarabağı birləşdirən əsas yol Laçın dəhlizi hazırda mülki şəxslərin hərəkəti üçün müvəqqəti bağlanıb. İşğalçı ölkə iddia eləyir ki, yolun qapadılmasının əsas səbəbi güya Azərbaycanın diversiya qruplarına qarşı əməliyyatların keçirilməsidir. Bundan əlavə, işğalçı ölkə Şuşa-Laçın yolunun da mülki əhali üçün
müvəqqəti bağlandığını açıqlayıb. Laçın dəhlizinin Qarabağdakı işğalçı ordu üçün yeganə nəfəslik olduğunu nəzərə alsaq, mənzərə aydındır. İndi çoxlarını maraqlandıran budur ki, Ermənistan nəyə, kimə arxayın olub döyüşü davam elətdirir. Ordusu pərən-pərən və xaos içində olan quldurlar müharibəni İrəvandan necə idarə edəcəklər? Qaçdıqlarını belə rəsmiləşdiriblər. İndidən İrəvanda qaçqın hökumət yaradılıb. Ağlaşma qursalar, kim onlara inanacaq? Politoloq Tofiq Abbasov yeni müsafada bildirib ki, ermənilər Qarabağdakı qondarma rejimin müstəqil subyekt kimi tanınması üçün cənfəşəlliq eləyirlər. Ancaq bununla bağlı heç nəyə nail ola bilmirlər. Həqiqətən də erməni ordusu vahid komandanlığını itirib. Onsuz da o vahid komandanlıq özündə elə böyük bir güc ehtiva etmirdi. Çünki birincisi onların ən böyük ümid yeri yeraltı tunellər və bunkerlər idi. Onlar yerin altında tankları, piyadaları, daşıyan maşınları və s. gizlədirlər. Ancaq onların bütün bu sxemi əgər məxvi idisə, artıq Azərbaycan ordusu kəşfiyyat təsisatlarımız düşmənin bütün sisteminin açarlarını əldə edib. Ona görə də həm rəhbərlik qaçır gedir, həm də yerlərdə ki pərakəndə qruplar güvə müqavimət göstərirlər. Lakin bunun axırı yoxdur. Çünki onlara qarşı gələn nizami Azərbaycan ordusudur. Əslində ermənilər partisan ordusu yaratmışdılar. Elə düşünürdülər ki, Azərbaycan heç vaxt cürət eləyib onlara qarşı əks hücuma keçməyəcək. Amma əks hücum qərarı verildi. Artıq biz uğurlu döyüş əməliyyatı həyata keçiririk. Güyəxan kəndində 17 min dinc əhalinin yaşaması barədə məlumatlar da yalandır. Çünki əhali qaçıb gedir. Orada normal həyat üçün heç bir şərait yoxdur. Bütün kommunikasiyalar dağılır. Biz atəş nöqtələrini məhv eləyirik. Onlar da dinc əhalini canlı qalxan kimi istifadə eləyirlər. Gördülər ki, biz atəş nöqtələrini məhv eləyirik, cəmatı oradan çıxarmağa başladılar. Bunların 30 il ərzində yaratdığı mif, Dağlıq Qarabağ xalqı, öz müqəddəratını təyin etmək kimi iddialar hamısı artıq dağıldı, sındı və rədd olub çıxıb gedir. Yayılan digər məlumata görə Ermənistanda hərbi böhran daha da ağırlaşır. Azərbaycanın işğal olunmuş ərazilərindən qaçan erməni hərbçilər yalnız fərarliyə görə deyil, artıq Ermənistanda silahlı qiyam hazırlandığına ittiham olunurlar. Ermənistandan işğal olunmuş ərazilərə silah sursat daşınacağı gözlənsə də bunun əksi baş verir. Erməni mətbuatının yazdığına görə Dağlıq Qarabağdan Ermənistana küllü miqdarda silah sursat daşınıb. Ölkə mediyası onlarla bu kimi faktları aşkarlayıb. Belə əziz dostlar, düşmən çökür, qələbəyə çox az qaldı. İnşallah ki, çox yaxınlarda bütün işğal olunan ərazilərimizin azad olunması xəbərini eşidəcəyik. Çünki bundan başqa yolumuz yoxdur. Yaşasın Azərbaycan. Qarabağ Azərbaycandır.